Obyektivdə bu dəfə dostcasına yaradılan xidmətlərdən danışacaq. Əla, gərək çoxdan olaydı. Vətəndaş məmnunluğu 97,2% təşkil edir. 142 çağrı mərkəzi üçün ayrılan otaqların sayı xeyli artıb. Harda ki, dövlətin sosial müdafiə sahəsinə münasibəti prioritet kimidir, orada sosial-iqtisadi inkişaf var. Obyektivi izləyirsiniz. Dost mərkəzlərinin sayı artır. Yəni, artıq daha çox şəxs Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin göstərdiyi xidmətlərdən bir pəncərədən yararlana biləcək. Mövzumuz da elə budur. Dostcasına yaradılan xidmətlər. Hazırda olduğum yer yeni açılan 4 saylı dost mərkəzidir. Artıq Binəqədi və Nərmanov rayonu ərazisində qeydiyyatda olan vətəndaşların ayrı-ayrı qurumlara gedib müraciət etməsinə ehtiyac yoxdur. Bura məhz elə sizin üçündür. Daha ətraflı növbəti dəqiqələrdə. 4 saylı dost mərkəzində əhaliyə pensiya, sosial sığorta, sosial müavinət, əlillik, əmək və məşğulluq, övladlığa götürmə, bank, notariat. Həmçinin tibbi sosial ekspertiza sahələri üzrə bütövlükdə 132 xidmət göstərilir. Mən Çernobıl əliliyə illik mən müalicə üçün müavinət almalıyam. Gəldim 13 müraciət eləməyə. İşiniz həll oldu yoxsa? Həll olundu. Çox rahatlıqla. Gərək çoxdan olaydı. Əvvəl çox süründürməçilik idi. Həddindən artıq süründürmə olur. İndi rahatca gəldim, həll elədim, çıxıb gedirəm. Yüksək səviyyədə qulluq edirlər. Sağ olsun o könüllər. Yüksək səviyyə, təmizliyi də yerində. Ürəyim açılır. Valla çox yaxşı. Bax, orada yaxınlaşan kimi gəlirlər adamın üstünə. Nədir, nə lazımdır belə. Dost mərkəzlərinə daxil olan kimi ilk bizi qarşılayanlar könüllülər olur. Bu mərkəzlərdə könüllülük hərəkatı xüsusi vüsət alıb. Ümumiyyətlə, dosta gedliyi, könüllü dost proqramı ilə ölkəmizdə könüllülük hərəkatının genişlənməsində mühüm rol oynayır. Könüllü dost proqramı üzrə 3 alt proqram, gənc dost, pensiyaçılar üçün gümüşü dost və virtual dost alt proqramları icra olunur. Könüllülük fəaliyyətinə, o cümlədən dost mərkəzlərində könüllü fəaliyyəti olan böyük marağın göstəricisi kimi, könüllü dost proqramına indiyədək 27 mindən çox müraciət olunub və ötən dövrdə 800-dən çox könüllü könüllü dost proqramında iştirak edib. Könüllülər tərəfindən aparılan sorğuların nəticələrinə əsasən dost mərkəzlərindən vətəndaş məmnunluğu 97,2%-dir. Bu mərkəz indiyə kimi mövcud olan dost mərkəzləri içində ən böyüyüdür və mən deyərdim ki, həmçinin də dizayn baxımından da daha fərqlidir, daha xoş təsir bağışlayır bura gələn vətəndaşlarımıza. Bu mərkəzdə gördüyünüz kimi xidmət masalarının sayı da xeyli çoxdur. Digər mərkəzlərə baxanda eyni anda daha çox vətəndaşları qəbul etməyə imkan verir. Düzdür, bizim ilkin planda gün ərzində təxminən 800 vətəndaşın qəbulu planlaşdırılır. Amma onu da deyim ki, təcrübə bunu göstərir ki, digər mərkəzlərdə də plandan hətta bəzən qat-qat daha çox vətəndaşları qəbul etmək iqtidarına malik olduğunu biz göstərmişik. Azərbaycanın ilk inklüziv incəsənət məktəbi də fəaliyyətini 4 saylı dost mərkəzində davam etdirəcək. Bu məktəb Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, BMT İnkişaf Proqramı və BMT Əhali Fondunun birgə əlilliyi olan qadınların və müharibə veteranlarının hüquqlarının və rifahının təmin edilməsi layihəsi çərçivəsində yaradılıb. Birinci vitse-prezident Mehriban Əliyevanın təşəbbüsü ilə icra edilir. Dost mərkəzində əlilliyi olan şəxslərin binaya rahat giriş-çıxışının təmin edilməsi üçün panduslar da qurulub. İnklüziv İncəsənət Məktəbi Azərbaycanda ilkdir və Azərbaycan Respublikasının birinci vitse-prezidenti xanım Mehriban Əliyevanın təşəbbüsü ilə əlilliyi olan qadınlar və Qarabağ müharibəsi veteranlarının hüquqlarının və rifahının təmin edilməsi layihəsi çərçivəsində yaradılıb. İnklüziv İncəsənət Məktəbi 1 noyabr 2019-cu ildən fəaliyyətə başlayıb. Sadəcə karantin olduğuna görə keçən ildən dərslər onlayn keçibdi. Cəmi 22 şagirdə bu dövr ərzində 10 canlı və 71 onlayn sessiya təşkil olmuşdu. Əsasən Salyan, Masallı və Bakı zonalarını əhatə edir. İnklüziv İncəsənət Məktəbinin məqsədi özünün məşğulluq komponentini və əlilliyi olan şəxslərin və Qarabağ müharibəsi veteranlarının rifahının yaxşılaşdırılması məqsədi ilə daha yaxşı qazanc imkan əldə etmək üçün onları yeni sənətə yiyələnməsi
Yəni rəsim, ağac üzərində oyma, toxuculuq üzrə sənəti öyrənməsi məqsədini daşıyır və bu dərsləri keçəndən sonra bizim tələbələr sertifikatla təltif olunacaqdır və öz işlərini qurmağa nail olacaqlar. Dərslər 50 yollar şəxslər üçün ödənişsiz əsasda, 50 olmayan şəxslər üçün cüzi miqdar əsasında həyata keçiriləcəkdir. 50 qazandığım dövrdən sonra mən 50-lərlə mütəmadi olaraq əlaqədə oldum, 50-ləri ətrafıma topladım. Onlarla profilaktik söhbətlər aparırdıq ki, yəni onları hər hansı bir peşə öyrənsinlər və özlərini əmək bazarında doğrulda bilsinlər. Nəhayət bu məsələni biz nazirlik səviyyəsində qaldırdıq. Nazirlikdən xahiş etdik ki, bizə bu barədə dəstək olsunlar. Cənab nazirimiz çox sağ olsun, bu məsələdə bizə dəstək oldu və bizə inklüziv incəsənət məktəbinin yaradılmasında köməkli göstərdi. Təlimlərə qatılan bu dəqiqə hal-hazırda 4 şagirdim var, 4-ü də 50-lik dərəcəsində olan şagirdlərdir. Amma qaldı ki, bizdə fərq qoyulmur. Yəni, sağlam insanlar da gəlib öyrənə bilərlər. Bizim əsas ixtisasımız dülgərlikdir, amma oyma sənəti üzrə də biz onlara işləri öyrədirik. Məsələn, bu sənət oyma sənəti sayılır. Biz bu sənəti öyrətmək üçün onlara ilk növbədə alətlərdən hansı qaydada istifadə etməlidirlər, onu öyrədirik. Taxta üzərində hansı formada onu istifadə edə bilərlər. Biz onu öyrədirik. Sonra isə alətlərdən istifadəni öyrədəndən sonra, texniki qaydaları öyrədəndən sonra biz onlara bu taxtanın üzərində hər hansı bir rəsmin çıxarılmasını öyrədirik. Onların eyni zamanda əl işlərinin satışı təşkil olunur. Gördüyünüz burada olan deməli onların əl işləridir və onların əksəriyyəti satışdadır. Və bu satışdan gələn gəlirlər demək olar ki, onların özlərinin sosial rifahının yaxşılaşdırılmasına sərf olunur, yəni onlara verilir. Mən elə düşünürəm ki, 4 saylı dost mərkəzində bu layihənin keçirilməsi, bu incəsənət məktəbinin yaradılması onlar üçün çox əlverişli olacaqdır. Çünki burada hər gün yüzlərlə insanlar gəlir, bura eyni zamanda xarici nümayəndələr gəlir. Həm onların özləri üçün onların psixoloji durumlarının hər gün bu müəssisəyə daxil olmaq belə onlara özü bir psixoloji rahatlıq verəcək. Eyni zamanda burada onlar 50 olmayan şəxslərlə birgə bu mühitdə onlar hər gün fəaliyyət göstərəcəklər. Çağrı Mərkəzi 142 4 saylı Bakı Dost Mərkəzində fəaliyyət göstərəcək. Çağrı Mərkəzinin fəaliyyət imkanları dəfələrlə genişləndirilib. Artıq 110 operatorun çalışacağı Çağrı Mərkəzi gündəlik ölkə üzrə 5000 ədək zəng qəbulunu təmin edəcək. Bəli, biz artıq mərkəzin 4 saylı Bakı Dost Mərkəzinin 2-ci mərtəbəsindəyik və gördüyünüz kimi burada bilavasitə vətəndaşlara xidmət göstərilmir yerində, yəni 2-ci mərtəbədə. Çünki 4 saylı Bakı Dost Mərkəzində xidmət sektoru, xidmət sahələri yalnız 1-ci mərtəbədə yerləşib. 1-ci mərtəbədəki pəncərələrə yaxınlaşaraq insanlar müxtəlif sahə üzrə pensiya, sosial müavinətlər, məşğulluq və s. üzrə xidmətlərdən yararlana bilirlər. 2-ci mərtəbədə isə əsasən inzibati otaqlar yerləşib, yəni dost mərkəzinin əməkdaşlarının iclas otaqları, iş otaqları yerləşir və həmçinin də 2-ci mərtəbənin böyük bir hissəsi, demək olar ki, böyük bir əksəriyyəti verilib Çağrı Mərkəzi 142-nin ixtiyarına və buradakı otaqların böyük əksəriyyəti məhz Çağrı Mərkəzi 142-nin əməkdaşlarının oturub zənglərə cavab verməsi üçün ayrılıb. Onlar üçün burada hər cür şərait yaradılıb, işıqlı otaqlardır, çox geniş otaqlardır və insanlara lazımınca xidmət göstərilməsi üçün demək olar ki, bütün şərait yaradılıb. Gəlin elə otaqların birinə girək, daxil olaq və orada göstərək sizə. Gördüyünüz kimi burada mən asta danışıram, çünki vətəndaşlara artıq onların soruları cavablandırılır. Operatorlarımız gün ərzində demək olar ki, yüzlərlə, hər operator yüzlərlə telefon zənginə cavab verirlər və müxtəlif sahələr üzrə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin xidmət sahələri üzrə pensiya, müavinətlər, sığorta, məşğulluq və digər sahələr üzrə sualları cavablandırırlar. Pensiya alır, o pensiya dayandırmışdılar, ona görə o müraciət elədik, yəni işimiz həll oldu.
Həll olub məsələniz. Ümumiyyətlə dost agentliyinə birincidir məsələni müraciət edirsiniz? Bəli, birinci dəfədir. Razı qalmısınız? Hə, çox razı. Məsələn, dost mərkəzi yaxşı, səliqə, zəhman, növbə, qaydə, qanun yaxşı. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi üzrə hüquqi haqların qəbulunda və fəaliyyət istiqamətləri ilə bağlı İctimai Nəzarətin Təşkilində Vətəndaş Cəmiyyəti İnstitutlarının iştirakının təmin olunması məqsədi ilə Nazirlik yanında İctimai Şuranın yeni tərkibi müəyyənləşib. Qeyri-hökumət təşkilatlarının bilavasitə iştirakı ilə reallaşan seçkilərdə Nazirlik yanında 15 Vətəndaş Cəmiyyəti İnstitutundan ibarət İctimai Şura yaradılıb. Şuranın sədri Elşad Məmmədov qeyd edir ki, İctimai Şura Nazirliklə cəmiyyət arasında körpü rolunu oynamalıdır. Çünki bu gün dünyada mövcud olan trendlər ondan ibarətdir ki, ictimai fikir, ictimai nəzarət, dövlət qurumlarının fəaliyyəti nöqteyi nəzərdən mən deyərdim ki, prioritetə çevrilir. Yəni, iqtisadi cəhətdən qabaqda olan, öndə olan ölkələrdə bu bir trenddir. Və Azərbaycan, biz görürük ki, ölkədə reallaşdırılan sosial-iqtisadi islahatlar çərçivəsində bu istiqamətdə son illər olduqca ciddi uğurlara imza atmış olur. Xüsusən də 2018-ci ildən sonra biz ölkədə sosial sahədə, sosial müdafiə siyasətində, bütövlükdə ölkəmizin sosial statusa malik dövlət kimi mövqeləşməsi istiqamətində olduqca ciddi nailiyyətlər var. Amma eyni zamanda sözsüz ki, çağırışlar da var. Və bu çağırışlar o cümlədən ictimaiyyətin gözləntiləri ilə bağlıdır. Bu gözləntilər dinamik şəkildə dəyişir. Və bu baxımdan mən düşünürəm ki, İctimai Şura olaraq bizim bu qurum faktiki olaraq ictimaiyyətdə, cəmiyyətdə olan fikirlərin bir tərəfdən, nazirlik tərəfindən vaxtında adekvat olaraq reaksiyaların, müvafiq siyasətin həyata keçirilməsində nə dərəcədə öz əksini tapacaq? Burada biz öz rolumuzu oynamalıyıq ki, dövlət qurumu faktiki olaraq cəmiyyətdən o impulsları vaxtında və dəqiqliklə ala bilsin. Digər tərəfdən isə etiraf etmək lazımdır ki, xüsusən də bu son 3 il ərzində bu istiqamətdə olduqca ciddi müsbət nailiyyətlər var və bunların obyektiv olaraq ictimaiyyətə çatdırılması və nazirliyin hədəfləri barədə ictimaiyyətin düzgün məlumatlandırılması burada sözsüz ki, ictimai sektorun, qeyri-hökumət təşkilatlarının xüsusi rolu olmalıdır və mən düşünürəm ki, məhz İctimai Şura İnstitutu bu nöqteyi nəzərdən optimal bir formatdır. İndiyədək yaradılmış 4 dost mərkəzi Bakının 10 rayonu, Yasamal, Səbail və Qaradağ, Xəzər və Pirallahı, Nizami, Sabunçu, Suraxanı, Binəqədi, Nərmanov rayonları üzrə 1 milyon 915.200 nəfəri əhatə edir. Ancaq dost mərkəzlərinin sayı bununla yekunlaşmır. Ümumilikdə ölkə üzrə 2025-ci ilə kimi 16 regional dost mərkəzi və 46 rayon qəbul filiallarının istifadəyə verilməsi nəzərdə tutulur. Hazırda 6 mərkəz üzrə layihələndirmə, təmir, tikinti işləri aparılır. Yaxın zamanda təxminin may ayının sonuna qədər biz növbəti dost mərkəzinin açılışını planlaşdırırıq. Bu mərkəz deməli Abşeron rayonunda yerləşəcək və Xırdalan şəhərində açılacaq. Deməli mərkəzin Abşeron dost mərkəzinin əhatə dairəsi Abşeron rayonunda qeydiyyatda olan vətəndaşlardır. Deməli mərkəzin açılışını biz may ayının sonlarına planlaşdırırıq. Eyni zamanda biz dost regional proqramın artıq aktivləşməsini mən xüsusilə qeyd eləmək istəyirəm. Artıq biz Respublikamızın bir neçə rayonlarında dost mərkəzlərinin təşkili ilə bağlı layihələndirmə işlərini bitiririk və artıq tikinti təmir işlərinə başlayacağıq. Xüsusilə qeyd eləmək istəyirəm ki, bu rayonlar Bərdə və Quba rayonlarıdır. Eyni zamanda bizim Respublikamızın iri şəhərləri, Gəncə və Sumqayıt şəhərlərində dost mərkəzlərinin təşkili ilə bağlı artıq işlər başlayıb. Paralel biz deməli, Sabirabad və Masallı rayonlarında dost mərkəzlərinin təşkili ilə bağlı artıq sənədləşmə işlərinə başlamışıq. Xüsusilə qeyd eləmək istəyirəm ki, bizim 2020-ci ildə 44 günlük zəfər müharibəmizin, yəni zəfər çaldığımız bu vətən müharibəmizin nəticəsi olaraq biz Qarabağımızda da dost mərkəzlərinin təşkilini planlaşdırırıq və bununla bağlı biz keçən ilin oktyabr-noyabr aylarında Qarabağ, Dost Qarabağ proqramını xüsusilə işləmişik və təqdim eləmişik və həmin proqram çərçivəsində biz Qarabağımızda
iki dost mərkəzinin təşkilini planlaşdırırıq. Birinci olaraq, ilk olaraq biz Şuşa şəhərimizdə dost mərkəzinin təşkilini planlaşdırırıq və artıq o istiqamətdə də artıq layihələndirmə işlərinə biz start vermişik və konsepsiya hazırlanır. Eyni zamanda ikinci dost mərkəzi hal-hazırda bizim iki şəhərimizdə müəyyən işlər aparılır, qiymətləndirilmələr aparılır. İki şəhərimizin birində açılacaq. Bu şəhərlər Cəbrayıl və ya Füzuli şəhərlərdir. Yəni, hələlik son qərar qəbul olunmuyor. Bu barədə müəyyən qiymətləndirmələr aparılır, iş aparılır. Nəticəsi barəsində biz ictimaiyyətə əlavə məlumat verəcəyik. Obyektivin sonuna gəldik. Növbəti buraxılışlarda görüşmək ümidi ilə.